Heyran edir herkes, öyledir tip elmini, hekim ne der herkes. Burada alarsan deli, iğne vurmak kaydasın. Kömək edib xəstəyə, yardım etmək qaydasın. Sen firan məllimə bilin, aşıracaqdır sizin. Necə kömək edə bilərsiz, ehtiyac duyan xəstəyə. Sərban kursu öyrədib, acar sizə tip. Elinin kapsın, bitirip iki illik müddetin, öğrenersiz hamsın. Zerban dinamika merkezi, heyran edir herkesi. Öğredir tip elmini, hekim eder herkesi. Alarsan deli, iğne vurmak kaydasın. Kömək edib xəstəyə, yardım etmək kaydasın. Zenfirəm məllimə məbbi, aşılacaqdır sizə. Necə kömək edə bilərsiniz, ehtiyac duyan xəstəyə. Zərban kursu öyrədib, acar sizə tip elinin qapsın. Bitir iki illik müddəti, öyrənərsiz hamısın. Zərban dinamika mərkəzi, heyran edir herkesi. Öyrədir tip elmini, həkim edər herkesi.